Prezident İlham Əliyevin tapşırığına uyğun olaraq işğaldan azad edilmiş ərazilərə böyük qayıdış davam etdirilir. Cross Media xəbər verir ki, bugün Cəbrayıl rayonunun Harovlu kəndinə növbəti köç karvanı yola salınıb. Bu günə qədər söz gedən əraziyə cəmi 172 ailə köçürülüb. Boş olan 19 evə qrafikə əsasən dekabr ayının 24-ü köç olacaq. Doğma yurda qayıdan sakinlər hər tərəfli dövlət qayğısı ilə əhatə olunduqlarına görə Prezident İlham Əliyevə və 1-ci vitse-prezident Mehriban xanım Əliyevaya, həmçinin torpaqlarımızı işğaldan azad edən rəşadətli Azərbaycan ordusuna, qəhrəman əsgər və zabitlərimizə minnətdarlıqlarını bildirib, bu yolda canlarından keçən şəhidlərimizə rəhmət diləyiblər. Beləliklə, 15 dekabr tarixindəki köçdə nəzərə alınmaqla ümumilikdə 10 rayonun 30 yaşayış məntəqəsinə 5993 ailədən 23860 nəfər məskunlaşmış olacaq.